Hörmətli izləyicilər, xoş gördük. Yeni bir mənzil çəkisinə gəlmişəm Xırdalan şəhərində. Köhnə bazarın qarşısında yerləşən elit komplekslərdən biri olan Ekopark Yaşayış kompleksində. Bura mətbəx hissəsidir əziz dostlar. Geniş ölçüdə mətbəxi var. Proyekti yaxşıdır. Mətbəxdən eyvana çıxış var. Geniş ölçüdə belə bir mətbəxi var. Köhnə bazarın qarşısında yerləşən bu kompleks kristal bir yaşayış kompleksinin tam yaxınlığında əziz dostlar. Binanın iki sürətli lifti və yeraltı dayanacağı var. Binanın qarşısında futbol meydançasına kimi düşünülüb. Əla kompleksdir. Bu hissədə böyük ölçüdə qonaq otağı, evin kondisioneri var əziz dostlar. Video təqdimatda nə əşyalar görürsünüz, qiymətə daxildir. Burada uşaq üçün nəzərdə tutulmuş yataq otağı, əsas çöl qapıdan giriş hissəsi, dəhlizdən sağ tərəfdə isə geniş ölçüdə yataq otağı əziz dostlar. Ümumi sahəsi 82 kvadrat təşkil edir. Kupçalı dövlət ipotekasına yararlıdır. Qiymət videonun üzərində qeyd olunacaq. İpotekaya yararlıdır. Binanın iki sürətli lift və yeraltı dayanacağı var əziz dostlar. Yerüstü parkingi də mövcuddur. Ümumi sanuzeli geniş və dərin ölçüdə. Kupçalı və dövlət ipotekasına yararlıdır. Ətraflı nömrə əlaqə saxlayın. Real müştəri evə baxdıqdan sonra endirim nəzərdə tutub ətraflı nömrəmiz profildə qeyd olunub. Bugünlük bu qədər.